Bu şiir Göyçə mahalının gözəl olanlarından biri Ələddin Çaxırlıya həsr olunur. Təmiz ürəyi var, geniş qəlbi var. Sözündə bütövdür, birdir Ələddin. Dosta vəfalıdır, əhdə düzülqar. Vallah möcüzədir, sirdir Ələddin. Haqqın arxalanır, ədalətlidir. Vətənə, dövlətə sədaqətlidir. Polad xarakterli, dəyanətlidir. Yenilməz aslandır, şirdir Ələddin. Sönməz bir məşəldir, eşqin həvəsi. Ətrafın istidir, isti nəfəsi. Tanrıya bağlıdır qəlbinin səsi. Müqəddəs ocaqdır, pirdir Ələddin. Vətənə, obaya elə bağlıdır. Torpağa, çəmənə, çölə bağlıdır. Bir şirin ləhcəli dilə bağlıdır. Mahal Göyçədir, türkdür Ələddin. Mahal Göyçədir, türkdür Ələddin. Şahmurad Qaraqoyunlu.